Ermənistan Respublikası Xarici İşlər Nazirinin Ərəb və Afrika ölkələri üzrə müavini Hüseyn Əmir Abdullahyan Rusiya səfərində bu ölkənin Xarici İşlər Nazirinin müavini ilə görüşmüşdü. Görüşdə əsasən Suriya məsələsi olaraq regional məsələlər araşdırılmışdı. İranın Xarici İşlər Nazirinin müavini bu görüşdən sonra Səhər Telekanalının Moskva müxbirinə müsahibə verib. Müsahibədə Əmir Abdullahyan belə deyib, təkfirçi qruplaşmalar onları dəstəkləyənlərin özləri üçün təhdid ola bilər. Rusiyanın paytaxtı Moskva şəhərində RIA Novosti mətbuat evində Suriyada və yaxın çərçivədə olan hadisələr İran İslam Respublikasının nəzərində adlı mətbuat konfransı keçirildi. Mətbuat konfransında rəsmi səfərdə olan İran İslam Respublikasının Xarici İşlər Nazirinin müavini Xüseyn Əmir Abdullahyan və o cümlədən də çoxlu sayda jurnalistlər iştirak edirdilər. İran İslam Respublikasının Xarici İşlər Nazirinin Yaxın Şərq üzrə müavini Hüseyn Əmir Abdullahyan Prens Konfransda jurnalistlərin suallarına cavab verməmişdən öncə giriş sözü dedi. O qeyd etdi ki, Rusiyaya səfər zamanı Rusiyanın Xarici İşlər Nazirinin cənab Lavrovun Yaxın Şərq üzrə müavini cənab Bogdanovla məhsuldar görüş keçirdi. Eyni zamanda Abdullahyan Rusiyada rəsmi səfərdə olan Suriyanın Xarici İşlər Naziri cənab Valid Muallimi ilə də görüş keçirdi. Görüş zamanı Rusiyanın kimyəvi silahla bağlı son təklif müzakirə olunurdu. Cənab Abdullahyan bir daha qeyd etdi ki, Moskva və Tehranın fikirləri Suriya mövzusunda üst-üstə düşür. Suriya böhranından fəqət siyasi çıxış yolu var. İran İslam Respublikasının Xarici İşlər Nazirinin müavini söylədi ki, cənab Lavrov tərəfindən təklif olunan Suriya kimyəvi silahların beynəlxalq nəzarət altına alınması təklifi İran İslam Respublikası tərəfindən dəstəklənir. Daha sonra İslam Respublikasının Xarici İşlər Nazirinin Yaxın Şərq üzrə müavini Hüseyn Əmir Abdullahyan pres konfransda iştirak edən jurnalistlərin suallarına cavab verdi. Çoxsaylı suallara cavab verən Abdullahyan İran nüvə proqramı ilə bağlı danışıqlara toxunaraq qeyd etdi ki, qarşıdan gələn Birləşmiş Millətlər Təşkilatının yığıncağında nüvə danışıqları gələcək inkişafı ilə bağlı təfərrüatlar aydın olacaq. Əgər müharibə başlayarsa, İran nə edəcək sualının cavabında isə cənab Abdullahyan Suriyanın hərbi potensialının kifayət qədər güclü olduğunu qeyd etdi və əlavə etdi ki, Suriya İrana hərbi kömək üçün müraciət etməyib. Əgər kiçik Qəzza zolağının müqavimət qüvvələri İsrail ordusunu durdura bilsə, onda güclü Suriya ordusu şübhəsiz ki, xarici qüvvələrə qalib gəlmək iqtidarına malikdir. Suriya istənilən hücuma qətiyyətli şəkildə cavab vermək iqtidarındadır. ABŞ Suriyaya hücumla bağlı yanlış qərar çıxararsa, dünya Suriyanın güclü və gözlənilməz reaksiyasının şahidi olacaqdır. Digər ölkələrdən Suriyaya daxil olan təkfirçi və terrorçu qüvvələrin bu ölkədə olması ölkələrin və beynəlxalq təhlükəsizliyə arzuolunmaz təsirlər göstərə bilər. Unutmayaq ki, Əl-Qaida qruplaşması Əfqanistanda yetişdirildi, amma 11 sentyabr hadisəsini Nyu-Yorkda törətdi. İran həmişə elan edib ki, Suriyada terrorçu qruplaşmaların dəstəklənməsi beynəlxalq təhlükəsizliyə mənfi nəticələr göstərir. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.